Hər biriniz salamlayıram, əziz abituriyentlər. Bu gün sizlərə riyaziyyat test topsu 1-ci hissədən, deməli, situasiyaların izahlarını paylaşmağa başlayacağam. Situasiya nömrə 1-dən başlayaq. Deməli, izah edəyəm. Görün nə deyir? Situasiyanı həll etmək üçün situasiyanın verilmiş mətnini diqqətlə oxumalı və hər rəqəmdən müxtəlif sualları Yazmaq üçün istifadə edib cavablandıra bilərsiniz. İndi nə demək istədiyimi görərsiniz dir 30 metr məsafəyə oxatma yarışını 3 nəfərdən ibarət komanda göndərmək üçün klub rəhbərliyi 6 oğlan və 4 qız idmançısı arasından seçim edir. Yarışın qaydasına görə hər iştirakçı 2 nöqtə çoxluq fəali topluq seriyalarla atış edir. Hər iştirakçıya çoxluq atış seriyası üçün 2 dəqiqə, altı oxluq atış seriyası üçün 4 dəqiqə vaxt verilir. Seçilmiş komandanın 2 oğlan və 1 qızdan ibarət olması ehtimalı tapılır. Deməli uşaqlar, deməli uşaqlar. Print. Baxın dir seçilmiş komandanın 2 oğlan və 1 qızdan ibarət olması ehtimalı tapın. Deyir 2 oğlan, 1 dənə də qızdan ibarət olması ehtimalı. Ümumilikdə 6 oğlan var, 4 dənə də qız var. Bax, oğlan və qız cümləsini gedirik, həmin bu, verilmiş mətndən tapırıq. Oğlan və qız cümləsi: 6 oğlan, 4 dənə də qız. 6 oğlan var ümumilikdə, 4 dənə də qız var. Aha, verir ehtimalındır. Əlbəttə ki, əlbəttə ki, ehtimal nədir? Ehtimal bərabərdir. Əlverişli əlverişli hallar bölünsün ümumi hallar. Aha. Deməli, əlverişli hallar nədir? Kombinizon, kombinizon uşaqlar. 6 dənə oğlan var, onunkisini seçlib Fə 4 dənə qız var. Bunun da biri seçilib 4-dən 1. Ümumi lilikdə deməli 6 ilə 4 10 nəfər olduğuna görə, bu 10 nəfərdən 3 tənə seçilib də. İndi kombinizon 6-dan içini, kombinizon 4-dən birini, kombinizon 13-ü hesab bölüb hesablayacağıq. Niyə mən bunu vurdum? Çünki ayrı-ayrı ehtimallardı. Ayrı-ayrı ehtimallar olanda bunları bir-birinə vururuq. Ancaq desəydi ki, bu və yox, və ya olsaydı, o zaman bu vurma işarəsi deyil, plus işarəsi, yəni toplama işarəsi olardı. Toplayıb bölərdik kombinasiyon alınardı. İndi bir-birini hesablasaq, kombinasiyon 6dan 2, 6 faktorial bölünsün 2 faktorial vurulsun 6dan keçəndə 4 faktorial deməli 6 5 4 faktorial bölünsün 2 faktorial ilə 2 də 4 faktorial. 4 faktoriallar getdi 6 və 5 30 32-ə bölündə 15. 4-dən 1 elə uşaqlar 4 özü demək ki, kombinasiya 10-nın 3-ünə deməkdir. 10 faktorial bölünsün 10-dan çıxanda 7 faktorial vurulsun 3 faktorial. 19 8 7 faktorial bölünsün 7 faktorial də 3 faktorial da 1 2 3 deməkdir dəfə 6 eləyir, 9 dəfə 8 72-yə gedir. 12 vur 10 qalır. 12 vurulsun 10 qal uşaqlar. Deməli 15-i 4-ə vuran deyilir 60, 120. 12-nin daha var 120. 120 da 60-a gedir 1/2. O deyilir 0.5. Gördüz, həqiqətən də bir dənə kişi və oğlan və qız ə e, məsələsin bu sözləri tapdım. Bu sözləri getdim verilmiş mətndən tapdım və birinci sualımı həll etdim. Gördüz, nə qədər sadə. İkincisində y = -75/1x x - m tənliyində verilmiş parabola boyunca hərəkət edən o qatılma səviyyəsindən ən çox neçə metr hündürliyə qalxa bilər? Burada görürəm bizdən məsafə, məsafə ilə bağlı nəsə soruşur. Deməli biz verilmiş mətindən, verilmiş mətindən uşaqlar, məsafə ilə bağlı nəsə tapmalıyıq. O da görürük ki, birinci cümləsində verilib ki, 30 metr məsafə yoxatma yarışının heç nəvərdən ibarət komanda göndərmək üçün qrup rəhbərliyi bu qədər adam seçib. Deməli 30 metr məsafədir. Həmin bu funksiyanı bir-birinə vursaq, bunun deməli mütərzənin içərisinə vursaq, y = -75də 1x kvadratı çıxılsın ə e, bu mənfi mənfiət edəcək olacaq 75-də 1x m. Uşaqlar, bu bu funksiyanın ayrı-ayrıqda sıfıra bərabər isə x-im = 0, x = imə -75-də 1x = 0, x = 0. Deməli diqqətlə qulaq asın, funksiyanın sıfırlarını tapdıq. İndi diqqətlə qulaq asın. Belə bir şey verib də uşaqlar, benim bir şey verirəm. Deməli bura ıı, buraya bura qədər məsafə, burdan bura qədər məsafə 30 olduğu üçün 30 olduğu üçün həmin bu məsafə də ilə imə, yəni 30-a bərabərdir. imə 30-a bərabərdir. Onda m-in yerinə 30 yazsa uşaqlar y bərabər olacaq -75/1 x kvadratı + 75/1 x vurulsun 30. Üçüncü dəyər 30 metr məsafə, bu qədər məsafə 30. Deməli 15-ə gedər 5, 15-ə gedər 2. Yerdə qalında y bərabərdir -75/1x kvadratı + 5/2x. Burdan deməli neyliyəsiniz? Uşaqlar funksiyalar bölməsində keçəcəyik, onu izah edəcəm. Deməli funksiyada belə bir düstur var ki, ən böyük və ən kiçik qiymət 4ac - b kvadrat / 4a düsturu ilə hesablanır. Deməli a-nın qiyməti aydın məsələdir, b-nin qiymət aid məsələ, c də yoxdursa, deməli c bərabərdir 0-a. Bur onusuz da 0-a getdisən, deməli yerdə qalıcıq -b-nin kvadratı, yəni -5/2-nin kvadratı 5/2-nin kvadratı bölünsün 4 vurulsun -75/1. a da -75/1dir. 5/2-nin kvadratı 25/4 üstə mənfi ilə bölünsün 4-də 75 Mənfin. mənfi. Mənfi mənfiyə dəyər olur müsbət. 25-də 4 vurulsun 4-də 75. 4-lər keçəcək, 75 25-ə böləndə eləyəcək 3. Yəni çox sadə, çox sadə. İndi baxaq növbəti suala. Növbəti sualda nə deyir? Komandalardan birində anar, birində anar var. Birində Yusuf var. Birincisi isə ləmandır. Ləman. Deməli uşaqlar, deyir ki, orta hesabla hər atış seriyasına nə qədər vaxt sərf olunur? Anarın oxluq sayısı, üç oxluq sayısı qara hərflə nə verilib? Üç oxluq sayısı, 3 oxluq, 6 oxluq. Deməli anarda üç oxluq sayısı olacaq uşaqlar, necə? Üç oxluq sayısı anarda 3 dənədir. Altoxluq sayı sənərdə 2 dənədir. Yusufda isə üçoxluq sayı 5 dənədir. E, deməli Yusufda altoxluq sayı isə 3 dənədir. Diaqramdan taparam da, yəni özümən yazdım. Lemonda üçoxluq sayı 2dir. Altoxluq sayı isə 4dür uşaqlar. Deməli baxın, görürük ki, oxluqdan söhbət gedir. Deməli verilmiş mətndən oxluq sözünü tapacaqsınız baxın 3 oxluq, 6 oxluq, 3 seriya atış edir. Hər bir iştirakçı 3 oxluq atış seriyası üçün 2 dəqiqə. 3 oxluqdan 3 dənəsi varsa, deyir hər birinə 2 dəqiqə vaxt sərf edirsə, üçünə də 3 üç vur 2, yəni 6 dəqiqə. Amma deyir 6 oxluq atış seriyasına isə 4 dəqiqə, 2-ni vurabsız 4 dəqiqə edəcək 8. Gördünüz, nə qədər sadə. İndi yenə 5-i vurabsız 2 oxluğa 2 dəqiqə vaxt sərf edirlərsə, 5 x 2-yə 10, 3 oxluğa 4 dəqiqə, 3 x 4-ə vurabsız edəcək 12. Yenə 2-ni vurursuz 2-yə, çoxluğa 2 dəqiqə, 4 oldu. 4-ü vurursuz 4-ə, eləyəcək 16. İndi görün nə deyir. Deyir ki, dir orta hesabla hər atış seriyasına nə qədər vaxt sərf olunur? Nə qədər vaxt sərf olunur? Aydın məsələdir. Aydın məsələdir. Əvvəlcə biz orta hesabla dediyi üçün uşaqlar, əvvəlcə biz Bunları toplayarıq. Tapdığımız bu 6, 8, 10, 12, 4 və 16. Bunları toplayarıq. 6 + 8 + 10 + 12 + 4 + 16. Görərik, bu oxluqların sayсына, oxluqların sayсына bölərik. Çünki orta hesabla nə qədərdir, onu tapmaq üçün bölürük. 3 ilə 2 5 ilə 5 10 üstün 3 gəldik 13 üstün 2 gəldik 15 üstünə 4 gəldik 19. Deməli, uşaqlar, 6 ilə 8 14. Üstünə 10 gəldik 24, üstünə 12 gəldik 36, üstünə 4 gəldik 40, üstünə 16 gəldik elədi 56, bölünsün 19. 56-nı 19-a böləndə 2 tam 19-da 18-i necək. Yəni bu qədər sadə, uşaqlar. Deməli, situasiya nömrə 1-də izahlar sona çatdı. Videonu bəyəndinizsə, kanala abunə olmağı, fikir bildirməyi və necə videoların gəlməyini istəyirsinizsə, mütləq şəkildə, mütləq şəkildə kommentlərdə bildirin. Oldu, hər birinizə uğurlar. Sağ olun.